Peyğəmbərə nazil olanı dinlədikləri zaman, haqqı bildikləri üçün onların gözlərinin yaşla dolduğunu görürsən. Onlar deyirlər, ey Rəbbimiz, biz iman gətirdik, bizi haqqa şahid olanlarla bir yerə yaz. Rəbbimizin bizi əməli salih cəmaatla birlikdə daxil etməsini umduğumuz halda, biz nə üçün Allaha və bizə haqqdan gələnə inanmayaq? Allah da bu sözlərinə görə onlara altından çaylar axan cənnətlər əta etdi. Onlar orada əbədi qalacaqlar. Yaxşı işlər görənlərin mükafatı budur. Kafir olub ayələrimizi yalan hesab edənlər isə cəhənnəmlikdilər. Ey iman gətirənlər! Allahın sizə halal buyurduğu pak nemətləri özünüzə haram etməyin və həddi aşmayın. Doğrudan da Allah həddi aşanları sevməz. Allahın sizə verdiyi ruzidən halal və təmiz olanını yeyin. İnandığınız Allahdan qorxun. Allah sizi bilmədən içdiyiniz antlarınıza görə cəzalandırmaz, lakin bilə-bilə və ya qəsdən içdiyiniz antları pozmağa görə cəzalandırar. Belə bir andı pozmağın kəffarəsi ailənizə yedirtdiyinizin orta hesabından 10 yoxsulu yedirdib doyurmaq, yaxud geyindirmək, yaxud da bir kölə azad etməkdir. Bunları etməyə imkanı olmayan şəxs 3 gün oruç tutmalıdır. Bu, içdiyiniz antların kəffarəsidir. Bununla belə antlarınızı qoruyun, onları pozmaqdan çəkinin. Allah ayələrini sizə belə izah edir ki, bəlkə şükür edəsiniz. Ey iman gətirənlər, şərab da, qumar da, bütlər də, fal oxları da şeytan əməlindən olan murdar bir şeydir. Bunlardan çəkinin ki, bəlkə nicat tapasınız. Şübhəsiz ki, şeytan içki və qumarla aranıza ədavət və kin salmaqdan və namaz qılmaqdan ayırmaq istər. Artıq bu işə son qoyacaqsınızmı? Allaha və Peyğəmbərə itaət edin. Əgər boyun qaçırsanız, bilin ki, Peyğəmbərimizin vəzifəsi yalnız açıq bir təbliğdir. İman gətirib yaxşı işlər görənlərə, pis əməllərdən çəkinib iman gətirdikləri, salih əməllər etdikləri, sonra pis əməllərdən çəkinib iman gətirdikləri, sonra yenə də pis əməllərdən çəkinib yaxşı işlər gördükləri təqdirdə, haram edilməmişdən əvvəl daddıqları, yeyib içdikləri şeylərdən ötürü günah tutulmaz. Allah yaxşı iş görənləri sevər. Ey iman gətirənlər! Allah özünü görmədən ondan qorxanları ayırd etmək üçün sizi ihramdaykən əllərinizin və mizraqlarınızın çata biləcəyi azacıq bir ovla imtihan edəcəkdir. Bundan sonra həddi aşanı şiddətli bir əzab gözləyir. Ey iman gətirənlər, ihramda olarkən ovu öldürməyin. Sizdən ovu qəsdən öldürən hər bir kəsin boynuna cəza və ya kəffarə düşür. Onun cəzası içərinizdən olan iki ədalətli şəxsin hökmü ilə öldürdüyünə bənzər bir heyvanı Kəbəyə çatası qurban etmək, kəffarəsi isə gördüyü işin zərərini, acısını dadsın deyə öldürdüyü heyvanın dəyəri müqabilində yoxsullara yedirtmək, yaxud ona bərabər oruç tutmaqdır. Allah keçmişdə olanları bağışlamışdır. Hər kəs bundan sonra belə bir iş görsə, Allah ondan intiqam alar. Allah yenilməz qüvvət sahibi, intiqam sahibidir. Sizin üçün bir dolanacaq vasitəsi olsun deyə, dəniz ovu və onu yemək sizə də, yolçulara da halal edildi. İhramda olduğunuz müddətdə isə, quruda ov etmək sizə haram buyuruldu. Huzuruna toplanacağınız Allahdan qorxun. Allah, Beytül Həram olan Kəbəni, haram ayı, boyunları bağsız və bağlı qurbanları insanların dini və dünyəvi işlərinin düzəlib səhmana düşməsi üçün bir yol müəyyən etdi. Bu, ona görədir ki, Allahın göylərdə və yerdə nə varsa hamısını bilməsini, özü də Allahın hər şeyi layiqincə bilən olmasını siz də biləsiniz. Bilin ki, Allahın əzabı şiddətlidir və Allah bağışlayandır, rəhmedəndir. Peyğəmbərin üzərinə düşən vəzifə ancaq təbliğ etməkdir. Allah üzə çıxartdıqlarınızı və gizlətdiklərinizi bilir. De, murdar şeyin çoxluğu xoşuna gəlsə belə, murdarla təmiz bir ola bilməz. Ey ağıl sahibləri, Allahdan qorxun ki, nicat tapasınız. Ey iman gətirənlər, sizə bəlli olunca qanınızı qaraldacaq şeylər barəsində soruşmayın. Əgər onlar haqqında Quran nazil edildikdə soruşsanız, onlar sizə aydın olar. Lakin pis vəziyyətdə qalar və kədərlənərsiz. Allah onları, indiyə qədər verdiyiniz bu cür sualları bağışladı. Allah bağışlayandır, həlimdir. Bəndələrinə əzab verməkdə tələsən deyildir.
sizden əvvəl bir tayfa soruşmuş, sonra da buna görə kafir olmuşdu. Bəhirə, sahibə, vəsilə və haminin heç birisini Allah qanuni buyurmamışdır. Lakin kafirlər Allaha qarşı yalan uydururlar. Onların əksəriyyəti isə dərk etmirlər. Onlara Allahın nazil etdiyinə və Peyğəmbərə tərəf gəlin deyildiyi zaman, atalarımızın getdiyi yol bizə yetər deyə cavab verirlər. Bəs ataları heç bir şey bilməyib, doğru yolda deyildilərsə necə? Ey iman gətirənlər, nəfslərinizi qorumaq sizin borcunuzdur. Siz doğru yolda olsanız, azanlar sizə heç bir zərər yetirə bilməzlər. Hamınızın axır dönüşü Allahadır. Allah etdiyiniz əməllər barəsində sizə xəbər verəcəkdir. Ey iman gətirənlər! Sizlərdən hər hansı birinizi ölüm haqladıqda, vəsiyyət vaxtı aranızdan iki ədalətli şəxsi, səfərdə olduğunuz zaman, başınıza ölüm müsibəti gəldikdə isə, müsəlman olmayan iki nəfəri şahid tutun. Əgər şübhə etsəniz, namazdan sonra hər ikisini tutub saxlayın və onları, andımızı qohumlarımıza belə heç bir qiymətə satmarıq, qohumlarımızın lehinə belə yalandan şəhadət vermərik. Allahın şahidliyini gizlətmərik. Yoxsa şübhəsiz ki, günahkarlardan olarıq deyə Allaha and içdirin. Əgər onların günah qazandıqları bəlli olsa, o zaman onların yerini həmin şahidlər tərəfindən haqsızlığa məruz qalmış, varislərdən ölənə daha yaxın, mirası almağa daha layiq olan başqa iki nəfər tutar. Onlar həqiqətən bizim şahidliyimiz onların hər ikisinin şahidliyindən daha doğrudur. Biz yalandan and içib həddi aşmadıq. Əks təqdirdə, biz şübhəsiz ki, zalimlardan olaraq deyə Allaha and içərlər. Bu hökm, onların şəhadəti olduğu kimi vermələri və antlarının sonradan başqa antlarla rədd edilməsindən qorxmaları üçün daha münasib bir üsuldur. Allahdan qorxun və onu eşidin. Allah fasik qövmü doğru yola yönətməz. Allah peyğəmbərləri toplayacağı gün belə buyuracaq, sizə nə cavab verildi? Onlar isə, biz heç bir şey bilmirik, həqiqətən qeybləri bilən ancaq sənsən deyə cavab verəcəklər. Xatırla ki, o gün Allah belə buyuracaq, ya Məryəm oğlu İsa, sənə və anana nemətimi yadına sal, o zaman səni müqəddəs ruhla qüvvətləndirmişdim, sən beşikdə olanda da, yetkin çağında da adamlarla danışırdın, sənə kitabı, yazıb oxumağı, hikməti, Tövratı və İncili öyrətmişdim. O zaman sən mənim iznimlə palçıqdan quşa bənzər bir şey düzəldib, ona üfürürdün. O da mənim iznimlə quş olurdu. Sən mənim iznimlə anadan gəlmə kora və cüzamlı xəstəyə şəfa verir və mənim iznimlə ölüləri qəbirdən çıxardıb dirildirdin. Sən İsrail oğullarına açıq-aşkar möcüzələr gətirdiyin zaman, mən onların bəlasını səndən dəf etmişdim. Səni öldürmək istədikdə onlara mane olmuşdum. Onlardan küfrə batanlar isə belə demişdilər. Bu, açıq-aydın sehirdən başqa bir şey deyildir. Xatırla ki, o zaman həvarilərə, mənə və Peyğəmbərimə iman gətirin deyə əmr etmişdim. Onlar isə, bizim itaətkər kəslər olmağımıza şahid ol deyə cavab vermişdilər. Onu da xatırla ki, o zaman həvarilər demişdilər, ya Məryəm oğlu İsa, Rəbbin bizə göydən yeməklə dolu bir süfrə göndərə bilərmi? O, İsa, əgər möminsinizsə, Allahdan qorxun demişdi. Həvarilər demişdilər, biz istəyirik ki, ondan yiyək, ürəklərimiz sakit olsun, sənin bizə doğru dediyini bilək və ona şahidlik edənlərdən olaq. Məryəm oğlu İsa dedi, ya Allah, ey bizim Rəbbimiz, bizə göydən bir süfrə nazil et ki, o bizim həm birincimiz, həm də axırıncımız üçün bir bayram və səndən bir möcüzə olsun, bizə ruzi ver ki, sən ruzi verənlərin ən yaxşısısan. Allah buyurdu, mən onu sizə əlbəttə nazil edərəm. Lakin ondan sonra sizlərdən kim küfrə düşərsə, ona aləmlərdə olanlardan heç kəsə verməyəcəyim bir əzab verərəm. Xatırla ki, o zaman Allah belə buyuracaq, ya Məryəm oğlu İsa, sən mi insanlara Allahla yanaşı, məni və anamı da özünüzə tanrı bilin demişdin? İsa cavabında deyəcək, sən pak və müqəddəssən, haqqım çatmayan bir şeyi demək mənə yaraşmaz. Əgər bunu mən demiş olsaydım, sən onu mütləq bilərdin. Sən mənim ürəyimdə olan hər şeyi bilirsən, mən isə sənin zatında ola bilmirəm. Şübhəsiz ki, qeybləri bilən ancaq sənsən. Mən onlara yalnız sənin mənə etdiyin əmri çatdırıb belə demişəm. Mənim də, sizin də Rəbbiniz olan Allaha ibadət edin. Nə qədər ki, onların arasındaydım, onlara şahid mən idim. Sən məni göyə qaldırıb, dərgahına qəbul etdikdən sonra, onlara nəzarətçi özün oldun. Yalnız sən hər şeyə şahidsən.
Əgər onlara əzab versən, şübhə yoxdur ki, onlar sənin qullarındır. Əgər onları bağışlasan, yenə şübhə yoxdur ki, sən yenilməz qüvvət sahibi, hikmət sahibisən. Allah buyurdu, bu elə bir gündür ki, düz danışanlara düzlükləri fayda verər. Onları altından çaylar axan cənnətlər gözləyir. Onlar orada əbədi qalacaqlar. Allah onlardan, onlar da Allahdan razıdırlar. Bu, böyük qurtuluşdur, uğurdur. Göylərin, yerin və onlarda olan hər şeyin hökmü Allaha məxsusdur. Allah hər şeyə qadirdir. Rəhman və rəhim olan Allahın adı ilə, göyləri və yeri xəlq edən, zülmətləri və nuru yaradan Allaha həmd olsun. Bu qüdrəti gördükdən sonra kafir olanlar yenə bütləri öz Rəbbinə tay tuturlar. Sizi palçıqdan yaradan, sonra da bir əcəl müəyyən edən O'dur. Allahın yanında məlum bir əcəl də bütün ölülərin diriləcəyi qiyamət günü vardır. Sonra siz yenə də şübhə edirsiniz. Göylərdə də, yerdə də yalnız O Allahdır. Sizin gizlində də, aşkarda da nəyiniz varsa, tutduğunuz əməlləri də O bilir. Onlara, Məkkə müşriklərinə, Rəbbinin ayələrindən elə bir ayə gəlməz ki, onlardan üz çevirməsinlər. Onlara haqq olan gəldiyi zaman onu yalan hesab etdilər. Məskərəyə qoyduqlarının xəbərləri onlara gəlib çatacaq. Məyər özlərindən əvvəl neçə-neçə nəsilləri məhv etdiyimizi görmədilərmi? Onlara yer üzündə sizə vermədiyimiz imkanlar vermişdik. Göydən onlara bol yağış göndərmiş. Evlərinin, saraylarının və bağçalarının altından çaylar axıtmışdıq. Biz onları günahlarına görə məhv etdik və onlardan sonra başqa yeni bir nəsil yaratdıq. Əgər sənə kağız üzərində bir kitab nazil etsəydik və onlar əlləri ilə ona toxunmuş olsaydılar belə, kafirlər yenə də bu açıq aydın bir sehirdir deyərdilər. Onlar dedilər, məyər ona bir mələk endirilməli deyildimi? Əgər biz bir mələk göndərsəydik, iş bitmiş olar və onlara bir an belə möhlət verilməzdi. Əgər biz onu mələk etsəydik, yenə də onu bir insan qiyafəsində göndərər və onları bir daha düşdükləri şübhəyə salardıq. Əlbəttə, səndən əvvəlki peyğəmbərlər də məsxəriyə qoyulmuşdular. Lakin məsxəriyə qoyanları, məsxəriyə qoyduqlarının özü məhv etdi. De, yeryüzünü dolaşın və sonra görün ki, peyğəmbərlərə yalancı deyənlərin aqibəti necə oldu? De, göylərdə və yerlərdə olanlar kimindir? De, Allahındır. O, özü-özünə rəhimli olmağı yazmışdır. Olacağına heç bir şübhə edilməyən qiyamət gününə sizi O toplayacaqdır. Özlərinə zərər vuranlar əlbəttə iman gətirməzlər. Gecədə və gündüzdə mövcud olan hər bir şey O'nundur. O, eşidəndir, biləndir. De, mən göyləri və yeri yaradan, hamını bəsləyib özü bəslənməyən Allahdan başqasını özümə Rəbb mi edərəm? De, mənə ilk müsəlman olmaq əmr edildi və müşriklərdən olma deyə buyuruldu. De, əgər mən Rəbbimə asi olsam, böyük günün, qiyamət gününün əzabından qorxaram. O gün kim əzabdan qurtulsa, şübhəsiz ki, Allah ona mərhəmət əta etmişdir. Bu isə açıq aydın qurtuluşdur. Əgər Allah sənə bir sızıntı versə, Allahdan başqa heç kəs qurtara bilməz. Əgər sənə bir xeyir yetirsə, heç kəs ona mane ola bilməz. Çünki O hər şeyə qadirdir. O, öz qulları üzərində hakimi mütləqdir. O, hikmət sahibidir. Hər şeydən xəbərdardır. De, şahidlik baxımından nə daha böyükdür? Mənimlə sizin aranızda Allah şahiddir. Bu Quran, mənə sizi və ona yetişəcək kimsələri xəbərdarlıq edib, qorxutmağım üçün vəhy olundu. Məyər siz Allahla yanaşı, başqa tanrılar olduğuna şahidlik edirsiniz? De, O tək bir tanrıdır. Mən sizin ona şərik qoşduqlarınızdan tamamilə kənaram. Kitab verilmiş şəxslər onu, Muhammed peyğəmbəri, öz oğullarını tanıdıqları kimi tanıyırlar. Özlərinə zərər edənlər əlbəttə iman gətirməzlər. Allaha iftira yaxan və onun ayələrini yalan hesab edən kəsdən daha zalım kim ola bilər? Şübhəsiz ki, zalımlar nicat tapmazlar. O gün onların hamısını toplayacaq. Sonra şərik qoşanlara deyəcəyik, iddia etdiyiniz şərikləriniz hardadır? Onların, Rəbbimiz Allaha and olsun ki, biz müşrik deyildik deməkdən başqa heç bir çarələri qalmayacaq.
Gör onlar özlərinə qarşı necə yalan deyirlər. Özlərindən uydurub düzəltdikləri bütlər də onlardan qeyb olacaq. Müşriklərin içərisində səni dinləyənlər də vardır. Lakin onu, Quranı başa düşməsinlər deyə onların ürəklərinə pərdə çəkdik. Qulaqlarına da karlıq, ağırlıq verdik. Onlar hər hansı bir möcüzə görsələr, yenə də ona inanmazlar. Hətta yanına gəldikdə səninlə höcətləşərlər. Kafir olanlar isə bu qədimlərin əfsanələrindən başqa bir şey deyildir deyərlər. Müşriklər özlərinə uyanlara Quranı dinləməyi qadağan edər. Özləri də onlardan uzaq durarlar. Onlar başqalarını deyil, yalnız özlərini həlak edər. Lakin bunun fərqinə varmazlar. Gətirilib od üstündə saxlandıqları zaman sən onların kaş ki biz dünyaya qaytarılıb Rəbbimizin ayələrini yalan hesab etməyəydik və möminlərdən olardıq demələrini görəydin. Xeyr, əvvəlcə gizlətdikləri onların qabağına çıxdı. Əgər geri qaytarılsaydılar, yenə də onlar qadağan olunduqları şeyə əl qatardılar. Onlar şübhəsiz ki, yalancıdılar. Yenə də həyat yalnız bu dünyadakı həyatımızdan ibarətdir. Bizlər bir daha dirilən deyilik, deyərdilər. Sən onları Rəbbinin huzurunda saxlandıqları zaman görəydin. Allah onlara belə buyuracaq. Bu, öləndən sonra dirilmək, sorğu sual, haqq deyilmi? Onlar, bəli, Rəbbimizə and olsun deyə cavab verəcəklər. Allah buyuracaq, elə isə etdiyiniz küfürlərə görə dadın əzabı. Allahın huzurunda duracaqlarını inkar edən kimsələr həqiqətən ziyana uğramışlar. Belə ki, saat, qiyamət vaxtı qəflətən başlarının üstünə aldığı zaman, onlar günahlarını dallarında daşıyaraq deyəcəklər. Dünyadakı təqsirlərimizə görə vay halımıza, bir baxın, daşıdıqları şey necə də pistir. Dünya həyatı oyun və əyləncədən başqa bir şey deyildir. Ahirət yurdu müttəqilər üçün daha xeyirlidir. Məyər dərk etmirsiniz? Bilirik ki, onların dedikləri söz səni çox kədərləndirir. Həqiqətdə isə onlar səni yalançı hesab etmirlər. Ancaq o zalimlar Allahın ayələrini inadla inkar edirlər. Səndən əvvəl də peyğəmbərlər təkzibə məruz qalmışdılar. Lakin onlar təkzib olunduqları və əziyyət verildikləri şeylərə dözdülər. Nəhayət, bizim köməyimiz onlara yetdi. Allahın sözlərini dəyişə biləcək bir kimsə yoxdur. Doğrudan da peyğəmbərlərə aid təbərlərin bəzisi sənə gəlib çatdı. Onların üz döndərməsi sənə ağır gəlirsə, yerdə, yerin dibinə gedən bir lağım və ya göyə çıxacaq bir nərdivan tapıb onlara bir möcüzə gətirə bilərsənsə, durma gətir. Allah istəsəydi, onları yığıb doğru yola salardı. Elə isə bilməyənlərdən olma. Ancaq canı dildən eşidənlər qəbul edər. Ölüləri də Allah dirildər. Sonra onlar Allahın huzuruna qaytarlar. Dedilər, məyər ona, Peyğəmbərə, Rəbbindən bir möcüzə indirilməli deyildimi? De, Allah möcüzə indirməyə qadirdir. Lakin onların çoxu bilməz. Yerdə gəzən elə bir heyvan, qanadları ilə uçan elə bir quş yoxdur ki, sizin kimi ümmətlər olmasın. Biz kitabda heç bir şeyi nəzərdən qaçırmadıq. Sonra onlar Rəbbinin huzuruna cəm ediləcəkdir. Ayələrimizi təkzib edənlər zülmət içində qalmış karlar və lallardır. Allah istədiyini azdırar, istədiyini isə düz yola yönəldər. De, mənə deyə bilərsinizmi? Sizə Allahın əzabı gəlsə və ya qiyamət günü başınızın üstünə alsa, Allahdan başqasına dua edib yalvaracaqsınızmı? Əgər doğru danışanlarsınızsa, deyin görək. Xeyr, yalnız ona dua edib yalvaracaqsınız. O, əgər istəsə, yalvardığınız bəlanı aradan qaldırar. Siz də ona şərik qoşduğunuz bütlərinizi unudarsınız. Səndən əvvəl də ümmətləri müsibət və fəlakətə düçar etdik ki, Allaha yalvarsınlar. Bari, əzabımız onların başlarının üstünü alanda yalvarıydılar. Lakin, inadları üzündən qəlbləri sərtləşdi və şeytan da onlara etdikləri əməlləri süslü göstərdi. Kafirlərə edilmiş xəbərdarlığı unutduqları zaman, küfürlərini daha da artırmaq məqsədilə, hər şeyin qapılarını onların üzünə açdı. Özlərinə verilən nemətlərə sevindikləri vaxt, onları qəflətən yaxaladıq və onlar hər şeydən məhrum oldular. Artıq o zalım tayfanın kökü kəsildi, həmd olsun aləmlərin Rəbbi Allaha. Ya Rəsulum, de, bir deyin görüm, əgər Allah sizin qulaqlarınızı və gözlərinizi əlinizdən alsa, ürəklərinizə möhür vursa, onları sizə Allahdan qeyri, hansı tanrı qaytara bilər?
Gör biz ayələrimizi onlara necə izah edirik. Sonra onlar ondan gör necə üz döndərirlər. De, bir deyin görüm, əgər Allahın əzabı sizə qəflətən və ya aşkar gəlsə, zalım tayfadan başqası həlak edilərmi? Biz peyğəmbərləri ancaq müjdə verənlər və əzabla qorxudanlar sifəti ilə göndərdik. İman gətirib yaxşı işlər görənlərin heç bir qorxusu yoxdur və onlar qəm-qüssə görməzlər. Ayələrimizi təkzib edənlərə isə qazandıqları günahlara görə əzab üz verəcəkdir. De, mən sizə demirəm ki, mənim yanımda Allahın xəzinələri vardır. Mən qeybi bilmirəm və sizə də demirəm ki, mən mələyəm. Mən yalnız özümə gələn vəhyə tabi oluram. De, kör görənlə bir olarmı? Məyər düşünmürsünüz, Rəbbinin huzuruna cəm ediləcəklərindən qorxanları onunla, Quranla xəbərdar et. Onların Allahdan başqa heç bir hamisi və havadarı yoxdur. Bəlkə də onlar bununla pis əməllərdən çəkinsinlər. Ya Rəsulum, Rəbbinin cəmalını, rizasını diləyərək, səhər axşam ona dua edənləri yanından qovma. Onların əməllərinin sənə, sənin əməllərinin isə onlara heç bir dəxli yoxdur. Buna görə də onları qovsan, zalımlardan olarsan. Beləliklə, onları, insanları bir-biri ilə imtahana çəkdik ki, onlar desinlər, əcəba, Allahın aramızda lütfünü görüb bəxş etdiyi kimsələr bunlar mıdır? Məyər Allah şükür edənləri daha yaxşı tanıyan deyildirmi? Ayələrimizə iman gətirənlər yanına gəldikdə onlara de, sizə salam olsun. Rəbbiniz özü-özünə rəhimli olmağı yazmışdır ki, sizlərdən hər kəs pis iş görsə, sonra tövbə edib düzəlsə, Allah onun günahından keçər. Şübhəsiz ki, Allah bağışlayandır, rəhmedəndir. Biz ayələrimizi belə müfəssəl izah edirik ki, günahkarların yolu açıq aydın bilinsin. Ya Rəsulum, de, sizin Allahdan qeyri tapındığınız bütlərə ibadət etmək mənə qadağan edilmişdir. De, mən sizin nəfsinizin istəklərinə əsla uymaram. Belə ola biləcəyi təqdirdə, mən haqq yoldan azar və doğru yola yönəlmişlərdən olmaram. De, mən Rəbbimdən açıq aydın bir dəlilə, Qurana istinad edirəm. Sizsə onu yalan hesab etdiniz. Sizin tələm-tələsi istədiyiniz ilahi əzab məndə, mənim əlimdə deyildir. Hökm ancaq Allahındır. Haqqı yalnız O bəyan edər. O, haqla batili ayırd edənlərin ən yaxşısıdır. De, əgər təcili istədiyiniz əzab mənim əlimdə olsaydı, iş mənimlə sizin aranızda əlbəttə bitmiş olardı. Sizi dərhal məhv edərdim. Allah zalımları daha yaxşı tanıyandır. Qeybin açarları Allahın yanındadır. Onları ancaq O bilir. Allah suda və quruda nə varsa bilir. Yerə düşən elə bir yarpaq yoxdur ki, Allah onu bilməsin. Yerin zülmətləri içində elə bir toxum, kainatda yaş, quru, elə bir şey yoxdur ki, açıq aydın kitabda, löv-i məhfuzda olmasın. Sizi gecələr yuxuya daldıran, bu minvalla sizi bir növ ölüm halına salıb, hiss həyəcandan məhrum edən, gündüz isə nə etdiyinizi, nə qazandığınızı bilən odur. Sonra o sizi gündüz yuxudan oyandırır ki, müəyyən olunmuş vaxt, əcəl gəlib yetişsin. Sonra onun huzuruna qayıdacaqsınız və sonra da o sizə etdiyiniz əməllər barəsində xəbər verəcəkdir. Allah öz bəndələri üzərində hakimi mütləqdir. O sizə yaxşı və pis əməllərinizi yazan, sizi şeytandan qoruyan gözətçi mələklər göndərir. Nəhayət, birinizin əcəli gəlib çatdıqda onun canını göndərdiyimiz mələklər alar. Onlar öz vəzifələrində heç bir əyərəskikliyə yol verməzlər. Sonra insanlar Allahın, özlərinin həqiqi ixtiyar sahibinin hüzuruna qaytarlar. Bilin ki, hökm onundur, Allahındır və o ən tez haqq hesab çəkəndir. Ya Rəsulum, de, gizlində Allaha dua edib, əgər bizi suyun və qurunun zülmətindən qurtarsan, əlbəttə şükür edənlərdən olarıq deyə, yalvardığınız zaman sizləri bunlardan xilas edən kimdir? De, sizi ondan xilas edən və hər bir qəmdən qurtaran Allahdır. Bütün bunlardan sonra siz yenə də ona şərik qoşursunuz. De, Allah başınızın üstündən və ayaqlarınızın altından sizə əzab göndərməyə, sizi dəstələr halında qarışdırmağa və birinizə digərinizin zorunu daddırmağa qadirdir. Gör, ayələrimizi onlara nə cür izah edirik ki, bəlkə başa düşsünlər. Ya Rəsulum, sənin cəmatın onu, Quranı haqq olduğu halda yalan hesab etdi. Onlara de, mən sizin vəkiliniz deyiləm. Hər bir xəbərin müəyyən bir vaxtı vardır və siz onu biləcəksiniz. Ya Rəsulum, ayələrimizi istehza edənləri gördüyün zaman onlar söhbəti dəyişənə qədər onlardan üz çevir. Əgər şeytan bu qadağan əmrini sənə unutdursa, xatırlayandan sonra o zalım tayfə ilə bərabər oturma. Müttəqilərə onların, iman gətirməyənlərin əməllərindən heç bir günah gəlməz. Lakin bu bir öyüddür ki, bəlkə kafirlər onun təsiri ilə pis əməllərdən çəkinsinlər. Dinlərini oyun və əyləncə sayanları,
dünya həyatının məğrur etdiyi və ya aldatdığı şəxsləri boşla getsinlər. Onlara Qur'anı xatırlat ki, heç kəs qazandığı əmələ görə özünü həlakə düçar etməsin. Allahdan başqa onun nə bir dostu var, nə də bir şəfayətçisi. O, hər hansı bir fidyəni versə belə, qəbul olunmaz. Onlar etdikləri əməllərə görə əzaba düçar olanlardır. Onları küfr etdiklərinə görə qaynar su, cəhənnəm içkisi həmim və şiddətli əzab gözləyir. De, biz Allahı qoyub bizə nə bir xeyir, nə də bir zərər verə bilməyən bütlərə mi tapınacaq? Və Allah bizi düzgün yola yönəltdikdən sonra, yer üzündə şaşqın dolaşarkən, şeytanların azdırdığı adam kimi geriyə mi küfrə döndəriləcəyik? Halbuki dostları onu bizə tərəf gəl deyərək haqq yola çağırırdılar. De, Allahın hidayəti İslam dini doğru yoldur. Bizə aləmlərin Rəbbinə təslim olmaq əmr edilmiş. Həmçinin namaz qılın, Allahdan qorxun, hüzuruna toplanacağınız məhz odur deyə buyurulmuşdur. Göyləri və yeri haqq olaraq yaradan odur. Onun ol deyəcəyi gün hər şey dərhal olar. Onun sözü haqqdır. Surun, İsrafilin surunun çalınacağı gün hökm onundur. Qeybi və aşkarı bilən də odur. O hikmət sahibidir. Hər şeydən xəbərdardır. Ya Rəsulum, xatırla ki, bir zaman İbrahim atası Azərə demişdi, sən bütləri tanrılar mı qəbul edirsən? Mən səni və sənin tayfanı açıq aydın zəlalət içində görürəm. Beləcə, İbrahimə göylərin və yerin mülkünü göstərdik ki, tam qənaətlə inananlardan olsun. Gecə qaranlığı onu bürüdükdə, o bir ulduz görüb, bu mənim Rəbbimdir, dedi. Ulduz batdıqda isə, mən batanları sevmirəm, söylədi. Sonra doğan ayı görüb, bu mənim Rəbbimdir, dedi. Ay batdıqda isə, doğrudan da əgər Rəbbim məni doğru yola yönətməsəydi, mən zəlalətə düşənlərdən olardım, söylədi. Daha sonra doğan günəşi görüb, bu mənim Rəbbimdir, bu daha böyükdür, dedi. Günəş batdıqda isə, dedi, ey cəmatım, mən həqiqətən sizin Allaha şərik qoşduqlarınızdan, bütlərdən, səma cisimlərindən uzağam. Mən həqiqətən batildən haqqa tapınaraq üzümü göyləri və yeri yaradana çevirdim. Mən Allaha şərik qoşanlardan deyil. Tayfası onunla, İbrahimlə mübahisəyə girişdi. İbrahim dedi, Allah məni doğru yola saldığı halda, siz onun barəsində mənimlə mübahisə edirsiniz. Rəbbimin istədiyi hər hansı bir şey, bəla, müsibət istisna olmaqla, mən sizin ona şərik qoşduğunuz bütlərdən qorxmuram. Rəbbim hər şeyi elmlə ehtiva etmişdir. Məyər düşünüb ibrət almırsınız, Allahın sizə heç bir dəlil indirmədiyi bütləri ona şərik qoşmaqdan qorxmadığınız halda, mən niyə sizin qoşduğunuz şəriklərdən qorxmalıyam? Əgər bilirsinizsə, deyin görək, bu iki dəstədən hansı qiyamət əzabından əmin olmağa daha layiqdir. İman gətirib imanlarını zülmə qatışdırmayanlar əmin amanlıqdadırlar. Haqq yola yönəlmişlər də onlardır. Bu bizim İbrahimə öz tayfasına qarşı verdiyimiz dəlildir. Biz istədiyimiz şəxsi dərəcə-dərəcə yüksəldərik. Şübhəsiz ki, Rəbbin hikmət sahibi, elm sahibidir. Biz İsaqı və Yaqubu ona əta etdik. Onların hər birini hidayətə, Peyğəmbərliyə çatdırdıq. Bundan əvvəl Nuhu və onun nəslindən olan Davudu, Süleymanı, Əyyubu, Yusifi, Musanı və Harunu da hidayətə qovuşdurmuşduq. Biz yaxşı iş görənləri belə mükafatlandırırıq. Zəkəriyyanı, Yəhyanı, İsanı, İlyası da hidayətə çatdırdıq. Onların hamısı əməli salihlərdən idi. Biz həmçinin İsmaili, Əliyəsəyi, Yunisi və Lutu da hidayətə qovuşdurduq və onları aləmlərdən üstün tutduq. Biz onların atalarından, nəsillərindən və qardaşlarından da bir qismini hidayətə çatdırdıq. Onları seçdik və düz yola yönəltdik. Bu, Allahın haqq yoludur. Bəndələrindən istədiyini ona yönəldir. Əgər onlar Allaha şərik qoşsaydılar, etdikləri əməllər puça çıxardı. Onlar bizim kitab, hökm və peyğəmbərlik verdiyimiz kimsələrdir. Əgər indi bunlar bu dəlilləri dansalar, biz onlara həmin dəlilləri inkar etməyən bir tayfanı müvəkkil edərik. Onlar Allahın doğru yola yönətdiyi kimsələrdir. Sən də onların haqq yolunu tutub get. De, mən bunun İslam dininin təbliği müqabilində sizdən bir əvəz istəmirəm.
Bu, Kur'an, alemler, bütün beşeriyet için yalnız bir mucizedir. Onlar, Yahudiler, Allah hiçbir beşere bir şey, Kur'an nazil etmemiştir demekle Allah'ı layıkince kıymetlendirmediler. De, Musa'nın insanlara bir nur ve hidayet olarak getirdiği kitabı, Tevrat'ı kim nazil etmiştir? Siz onu vereklere yazıp gösterir, birçoğunu da gizledirsiniz. Aslında siz Kur'an vasıtasıyla özünüzün ve atalarınızın bilmediklerini öğrenmiş olursunuz. Ya Resulüm, sen Allah deyip çağır. Sonra da onları bırak ki, düştükleri bataklıkta oynaya oynaya kalsınlar. Bu, Kur'an da mübarek, özünden evvelkileri təsdiq edən bir kitabdır ki, onu sənə Məkkə əhlini və ətrafındakı insanları qorxutmaq üçün nazil etmişik. Ahirətə iman gətirənlər ona da iman gətirər. Namazlarını da qoruyub saxlayarlar. Allaha iftira yaxan, özünə heç bir vəhy olunmadığı halda mənə də vəhy olunmuşdur. Mən də Allahın nazil etdiyi Quran kimi bir kitab indirəcəyəm deyən şəxsdən daha zalim kim ola bilər? Kaş sən zalimları ölüm əzabı içində çabalayan, mələklərin də bu zaman əllərini uzadıb, çıxarın canlarınızı. Siz bugün Allaha qarşı nahaq sözlər danışdığınıza və onun ayələrinə təkəbbür göstərdiyinizə görə alçaldıcı bir əzabla cəzalandırılacaqsınız dediklərini görəydin. Siz bizim huzurumuza ilk dəfə sizi yaratdığımız kimi tək tənha, özü də sizə verdiyimiz var dövləti, əhli əyalı arxanızda, dünyada qoyub gəlmisiniz. Artıq sizin vaxtı ilə öz aranızda Allahın şərikləri iddia etdiyiniz şəfayətçilərinizi görmürük. Artıq aranızdakı rabitə qırılmış və Allaha şərik iddia etdikləriniz bütlər də sizdən uzaqlaşıb qeyb olmuşdur. Şübhəsiz ki, toxumu da, çəyirdəyi də cücərdib çatladan, ölüdən diri, diridən də ölü çıxardan Allahdır. Budur Allah. Axı siz ondan, haqq olan Allahdan nə cür döndərilirsiniz? Gecənin zülmətindən səhəri yarıb çıxaran, gecəni bir istirahət vaxtı, günəşi və ayı vaxt üçün bir ölçü vasitəsi edən də odur. Bütün bunlar yenilməz qüvvət sahibi, hər şeyi bilən Allahın təqdiridir. Suyun və qurunun zülmətində yolunuzu düz getmək üçün, ulduzları sizin üçün yaradan da odur. Biz bu ayələri anlayan bir cəmaat üçün bu cür ətraflı izah etdik. Sizi tək bir nəfərdən, Adəmdən yaradan da odur. Sizin üçün bir qərar yeri, bir də bir əmanət yeri, qəbir vardır. Biz ayələrimizi anlayan bir cəmaat üçün belə müfəssəl bəyan etdik. Göydən su, yağış indirən odur. Biz onunla hər bir bitkini yetişdirdik. Yaşıl fidanlar göyərtdik. Onlardan bir-birinə sarmaşmış dənələr çıxartdıq. Biz xurma ağacından, onun tumurcuğundan bir-birinə sarmaşmış salxımlar yetişdirdik. Biz həmçinin üzüm bağları, bir-birinə bənziyən və bənzəməyən zeytun və nar yetişdirdik. Onlardan hər birinin var verdiyi vaxt meyvəsinə və onun yetişməsinə baxın. Şübhəsiz ki, bunda iman gətirən bir cəmaat üçün dəlillər vardır. Cinləri Allah yaratdığı halda onları Allaha şərik qoşdular. Bilmədən onun üçün oğullar və qızlar uydurub düzəltdilər. Allah isə onların ona aid etdikləri sifətlərdən uzaqdır, paçdır və yüksəkdə durur. O, göyləri və yeri yoxdan var edəndir. Allahın necə övladı ola bilər ki, onun heç bir yoldaşı, zövcəsi yoxdur. Hər şeyi O yaratmışdır. O, hər şeyi biləndir. O, Allah Rəbbinizdir. Ondan başqa heç bir tanrı yoxdur. Hər şeyi yaradan O'dur. Buna görə də yalnız O'na ibadət edin. O, hər şeyə vəkildir. Gözlər O'nu görüb dərk etməz. O, gözləri dərk edər. O, lətifdir. Hər şeydən xəbərdardır. Rəbbinizdən sizə parlaq dəlillər gəlmişdir. Kim onları görsə, öz lehinə. Kim görməsə, öz əleyhinədir. Mən sizə nəzarətçi deyiləm. Biz ayələrimizi belə açıqlayırıq ki, onlar sən dərs almışsan desinlər və biz də onu, Quranı, bilən bir cəmaata izah edək. Ya Rəsulüm, Rəbbindən sənə vəh edilənə, Qurana tabi ol. Ondan başqa heç bir tanrı yoxdur. Müşriklərdən isə üz çevir. Əgər Allah istəsəydi, onlar müşrik olmazdılar. Biz səni onların üzərində gözətçi qoymamışıq və sən onların vəkili də deyilsən. Allahdan başqalarına tapınanları söyməyin, yoxsa onlar da bilmədikləri üzündən Allahı düşməncəsinə söyərlər. Beləcə, hər bir ümmətə öz əməllərini gözəl göstərdik. Sonra onlar Rəbbinin hüzuruna qayıdacaqlar. Allah isə onlara etdikləri əməllər barəsində xəbər verəcəkdir. Məkkə müşrikləri Allaha ürəkdən and içdilər ki, əgər onlara bir ayə gəlsə, ona mütləq inanacaqlar. Onlara de, ayələr ancaq Allahın yanındadır. Siz nədən bilirsiniz ki, onlara ayə, möcüzə gəldikdə,
yenə də iman gətirməyəcəklər.